Salyanda ümummilli lider Heydər Əliyevin anadan olmasının 92-ci il dönümü münasibəti ilə keçirilən tədbir Ulu Öndərin abidəsinin ziyarəti ilə başlanıb. Heydər Əliyevin adını daşıyan muzeydə onun həyat və fəaliyyətinin ayrı-ayrı məqamlarını əks etdirən foto və sənədlərlə tanışlıq olub. Şəhər ictimaiyyəti, ziyalılar, sakinlərin də qatıldığı Sən elə bir zirvəsən adlı elmi praktik konfransda müstəqil Azərbaycan dövlətinin yaradılmasında Heydər Əliyev şəxsiyyətinin rolundan danışılıb. Bildirilib ki, Ulu Öndər 1993 3-cü ildə ikinci dəfə siyasi hakimiyyətə qayıdanda Azərbaycan məhv olmaq təhlükəsi ilə üz-üzə qalmışdı. Lakin Ulu Öndərin müdrik zəkası, zəngin dövlətçilik təcrübəsi ölkəmizi fəlakətlərdən xilas etdi. Azərbaycanda bəşəri dəyərlərə əsaslanan hüquqi demokratik dövlət quruculuğunun Heydər Əliyev dühası ilə başlandığını qeyd edən digər natiqlər Ulu Öndərin siyasi kursunun prezident İlham Əliyevin liderliyi ilə uğurla davam etdiyini söyləyiblər. Qeyd olunub ki, Azərbaycan indi dünyada imzası olan dövlətlərdəndir və ölkəmizin sosial-iqtisadi inkişafı da bunun əyani göstəricisidir. Pərvanə Əliyeva, Vüqar Məlikov, Salyan.